Baxey, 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 baxey qırmızı. Məhərcə məmnin ayı, məhərcə məmnin qoyunları. Tədvimin atlı qoyunları, susuzlu qoyunları. Əbalar altında eşidən Kərbəla. Qalacaq qaldığı yerdə əbəl fəzlağa. O başdan oxtuluğu dələr, Həzrəti Abbas tökülər. Bu başdan molla yeyər içər şişər. Şahsey, baxsey, baxsey, baxsey qırmızım. Yusufun 11 qardaşı var, hamısı quyu. Hüseynin bir qardaşı var, dumduru su. O quyulara düşərik, bu suyu içərik. Şahsey, baxsey, baxsey, baxsey qırmızım. Yaralarından zülcənah uçar yıxılarsan. Həzrət Ömərin yarasında şöbə açar şübiyyəti Əbululu. Lalalulu, lalalulu. Sənin əllərin Kərbəla deyil, Bağdat deyil, İstanbul durur mudur, Ərdəbildir. Sənin gözlərin Şiraz deyil, İsfahan deyil, Təbrizdir. Tehranı ağzına alma, sarımsaqdır, qurumsaqdır qoxuyarsan. Şahsey, baxsey, baxsey, baxsey qırmızım. Batı, doğu, güney, kuzey, dörd xəlifə. 12 saat, 12 imam, 12 ay, 12 havarı. Orta doğu, ortadan damar, ortada boğular. Bir baş keser, bir əhkam keser, bizdə də yox keser. Məmələr işləyər, babalar işləyər, savaş bitər. Axşam üstü kül üstündə yalnızlığın başı qalır. Şahsey, baxsey, baxsey, baxsey qırmızım. Kimə nə var, kimə nə var?